Gönlüm düştü bu sevdaya. Gel gör beni eşk neyin edin. Sana ben aşık şeyda, karanfil. Xurşid Banu Natəvan. Mehdiqulu xan qızı Xurşid Banu Natəvan 15 avqust 1832-ci ildə Şuşada anadan olmuşdu. Mehdiqulu xan qızına öz anası Xurşid Banu'nun adını vermişdi. O ailənin yeganə övladı, həm də Qarabağ xanlıqlarının sonuncu vərəsəsi olduğu üçün onu sarayda Dürrü Yekta, təkinci, el arasında isə xan qızı çağırmışlar. 19-cu əsrdə kübar ailələrinin uşaqlarına bir qayda olaraq doğma dili ilə bərabər ərəb və fars dili, onun sərfi nəvi təlim edildiyindən xan qız da bu dilləri öyrənmiş, onları vasitəsilə klasik şeirin qayda qanunlarını mənimsəmişdir. 1850-ci ilin payızında Xasay bəy Şuşaya gəlib toy etmiş və Xurşid Banu Dağıstana, öz doğma kəndinə, oradan da Tiflisə aparmışdır. 1855-ci ildə Xurşid Banu'nun oğlu, 1856-cı ildə isə qızı dünyaya gəlmişdir. Oğlunun adı Mehdiqulu, qızının adını isə Xanbikə qoyurlar. Natəvanın qızı Xanbikə xanım da anasının yolunu davam etdirərək qəzəllər və rübailər yazmışdır. Onun bir neçə qəzəli Vasif Quliyevin Dünənə Uzanan Cığır kitabında çap olunmuşdur. Natəvan ikinci dəfə 1869-cu ildə rəiyyət içərisindən çıxmış Seyid Hüseyn adlı bir şuşalıya ərə getmiş, bu hərəkəti ilə bəy və mülkədarları qəzəbləndirmişdi. Xurşid Banu Natəvan 1897-ci il 1 oktyabrda vəfat etmişdir. Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov 18 sentyabr 1885-ci ildə Əbdülhüseyn bəy və Şirin bəyin xanım Hacıbəyovların ailəsində doğulmuşdur. O, 19-cu əsrin tanınmış dövlət xadimi və şairi, Qarabağ xanlarının varisi, Xurşid Banu Natəvanın mirzəsi olmuş və onun Ağcabəddəki təsərrüfatına başçılıq etmişdir. Üzeyir Hacıbəyov 1899-1904-cü illərdə Qori Müəllimlər Seminariyasında təhsil almışdır. Seminariyanı bitirdikdən sonra Hacıbəyov 1904-cü ildə Cəbrayıl qəzasının Hadrut kəndinə müəllim təyin edilmişdir. Hacıbəyov Rusiyada 1905-1907-ci illər İnqilabi ərəfəsində Bakıya gəlmiş, Bibi Heybətdə, sonralar isə Saadət məktəbində dərs demişdir. 1907-ci ildə Bakıda Azərbaycan türkcəsində hesab məsələləri və mətbuatda istifadə olunan siyasi, hüquqi, iqtisadi və əskəri sözlərin türk-rusi və rusi-türki lüğətini nəşr etdirir. 1911-ci ildə Üzeyir Hacıbəyov musiqi təhsil almaq üçün Moskvaya getmiş, Moskva Filarmoniya Cəmiyyəti nəzdində Aleksandr İlyinskinin xüsusi musiqi kursunda təhsil almışdır. Üzeyir Hacıbəyovla Məlikə xanım Hacıbəyova 1910-cu ildə ailə həyatı qurublar. 1939-cu ildə Üzeyir Hacıbəyov şəkər xəstəliyinə tutulur. Üzeyir Hacıbəyov 1948-ci il 22 noyabrda vəfat etmişdi.